Verilişin baş sponsoru Badamlı təbii mineral suları. Full Show qarşılayan verilişin aparıcısı Zəminə Rəhimova. Biraz zaman geçsin, göreceksin sen benim gücümü. Hele ki alt üstem sayende yok yüreğimin dözümü. Geriye dönmek mi ağlından bile geçmesin azizim. Beni bitirdin, indi sıra sendedi, kalmayacak izin. Yok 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 olamaz seninle, ben demişem son sözümü. Yok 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 tövbeler olsun, şeytan görsün yüzünü. Yok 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 olmaz seninle, ben demişem son sözümü. Yok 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 tövbeler olsun, yuxuda görersen yüzümü. Yalan dolanlarla cana doydu bu yazık yüreğim. Demeye söz yoktur, daha bitsin yok sana gereğim. Geriye dönmek mi ağlından bile geçmesin azizim. Beni bitirdin, indi sıra sendedi, kalmayacak izin. Yok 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 olamaz seninle, ben demişem son sözümü. Yok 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 tövbeler olsun, şeytan görsün yüzünü. Yok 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 olmaz seninle, ben demişem son sözümü. Yok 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 tövbeler olsun, yuxuda görersen yüzünü. Yok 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 olmaz seninle, ben demişem son sözümü. Yok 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 tövbeler olsun, şeytan görsün yüzünü. Salamlayıram Full Show-nun dəyərli izləyicilərini. Axşamınız xeyir olsun. Ümid edirəm ki, gününüz çox gözəl başlayıb, elə də davam edir. DJ Pavo, xoş gördük, xoş görüşdük. Bugün inanıram ki, çox gözəl bir efir bəxş edəcəyik izləyicilərimizə. Çünki biri-birindən əziz və maraqlı qonaqlarımız var. Söhbəti çox uzatmadan mən dəyərli əziz qonaqlarımı dəvət etmək istəyərəm. İlk xanım qonağımızı dəvət edəcəm. Bu xanım bizim efirin ilk qonağı olub. Onunla başlamışıq və mən bu xanımı çox sevirəm. İşinin peşəkarıdır, zərifdir, incədir. Söhbət gözəl xanəndəmiz Ülviyə Sədaqətdən gedir. Ay, xoş gördük. Bugün rəngarəngik. Biz sonluq yay fəslindəyik. Bəli, hər vaxtınız xeyir olsun. Mən də salamlayıram bizi izləyən tamaşaçılarımızı. Sən də pis görsənmirsən, çox cicili-micili getmirsən. Çox sağ ol, Xoş bir Aysən. efir bizi gözləyir inşallah. Uğurlar. Bəli, sən artıq bizim efirdə olanlara Əlbəttə ki, şahidsən. ilk Sənin üçün olaraq. bura doğmadır. Əlbəttə ki. Onun üçün də bilirəm ki, çox maraqlı və gözəl keçəcək. Amma bizim iki bəy qonağımız da var. Mən istəyirəm onları da dəvət edək. Sonra oyunlarımız olacaq, maraqlı Nə gözəl. söhbətlərimiz keçəcək. Söhbət kimdən gedir? Gəncdir, çox istedadlıdır. İnsaniyyətliyi ilə çox fərqlənir. Mənim üçün çox əzizdir. Mən düşünürəm ki, bizim izləyicilərimiz də onun həm özünü, həm də ifalarını çox sevir. Söhbət Habil Əhmədovdan gedir. Sabir, xoş gördük. Xoş gördük sizləri. Necəsiz? Şükür, yaxşıyam. Yayın bu istisində, bu gözəl sərin studiyada özümü çox gözəl hiss edirəm, istirahət eləyirəm. Hər birinizə təşəkkür edirəm dəvətiniz üçün. Var olasınız. Siz də dəvətimizi qəbul edib gəlmisiniz bu yayın istisində. Hə, biraz da paxıllığım tutur sizə baxanda. Getmisiniz, qəşəng zaqar eləmisiniz, qəşəng istirahət eləmisiniz. Allah bizə də qismət eləsin Amin inşallah. inşallah. Niyə də olmasın. Siz işlər görürsüz, bilirəm ki, Bəli, yeni başımız işlərlə ona- gəlmisiniz. Eybi yoxdur. Nə paxıllıqdır. Bizim də yeni işlərimiz var, amma siz istirahətə gedəndə biz işlər görəcəyik. İnşallah. Bizim növbəti bir bəy qonağımız var. İşinin peşəkarı, sevilən prodüser Anar Mədətov gəlir. Anar müəllim, xoş gördük. Sağ olun. Necəsiz? Sağ olun. Siz necəsiz? Var olasınız. Qonaqları da salamlayıram. Özəl media baxan insanları, tamaşaçıları hamını salamlayıram. Təşəkkür edirəm sizə. Bu komanda mənə çox yaxın bir insanlardır. İlham müəllim başda olmaqla operatorlardan tutmuş montajçılardan hər bir kəsi salamlayıram. Sağ olsunlar ki, bizi saydılar, dəvət elədilər. Bu yayın bu cırhacır deyirlər də, isti vaxtında bu veriliş elə lap elə yerinə düşdü ki, biraz gəlib özümüzü sərinləşdirdik. Bəli. Təşəkkür İnandırım ki, efir boyu siz ilk dəfədir bizim efirdəsiz və burada çox maraqlı oyunlar olur, söhbətlər olur. Geyimlərimiz rəngarəng, əsir yay abu havasında. Habil, bəlkə yeniliyini sən təqdim edəsən, efirin sonuna saxlayırsan. Yox, elə indi başlanğıcda. Məncə başlanğıcdan belə başlayaq ki, daha pozitiv olar. Həm də bildiyimiz qədərilə gözəl bir video rolikimiz var. Bəli. Video rolikdə ümumiyyətlə mən bu işi özəl media ilə birlikdə hazırlamışam. Bəli, bizim dəyərli komandamızla bərabər. İlham müəllimə dərin təşəkkürümü bildirirəm. Mən bu layihənin anonsunu verəndə çoxları elə bildilər ki, verilişdir, amma veriliş deyil idi, çəkiliş idi. İnandırım, mən də elə bildim. Dedim, gəlir, rəqib gəlir. Narahat olmayın, heç kimin işində, yerində gözüm yoxdur. Ona görə də gəlin, təklif edirəm ki, izləyək. İnşallah ki, dinləyicilər də bəyənər. Amma tam səmimi, Anar müəllim də buradadır. Anar müəllim də illərin prodüserudur. Tərifləmək lazım deyil, tam səmimi qulaq asın, öz fikirlərinizi bildirərsiniz. Pis, yaxşı, nə varsa hər birini qeyd edəcəyik. Pis olsa lap bərbad formada da münasibət göstərməyin. O iş bizdədir. Həvəsdən salmayın da, yaxşı. Yəni, balaca bir işarə versəz başa düşəcəm. Odur ki, səhnə sənindir, biz isə yuxarı. Tamam. Tutsam ellerinden, çekip öpsem ne deyerdin? Her gün yollarında elə bitsem ne deyerdin? Dinleme heç kimi, bir gün aniden eşkimi bağırıp herkesin içinde etiraf etsem ne deyerdin? Tutsam ellerinden, çekip öpsem ne deyerdin? Her gün yollarında elə bitsem ne deyerdin? Dinleme heç kimi, bir gün aniden eşkimi bağırıp herkesin içinde etiraf etsem ne deyerdin? İnsan severken gerek biraz ürəkli olsun. Sonunu düşünenler qəhrəman olmaz. İnsan severken gerek gül bahçaya dönsün. Aşıkın ürəyi axı səhradan olmaz. Utanma hislerinden, utanma göz danış değil. O ürək o değil, o söz senindir. Utanma düz danış de. Tutsam ellerinden, çekip öpsem ne deyerdin? Her gün yollarında elə bitsem ne deyerdin? Dinleme heç kimi, bir gün aniden eşkimi bağırıp herkesin içinde etiraf etsem ne deyerdin? Tutsam əllərindən, çəkib öpsəm nə deyərdin? Hər gün yollarında elə bitsəm nə deyərdin? Dinləmə heç kimi, bir gün anidən eşqimi bağırıb hər kəsin içində etiraf etsəm nə deyərdin? Bir daha xoş gəlmisiniz. Habil möhtəşəm idi. Çox bəyəndik. Təşəkkürlər. Sən biraz tərəddüdlüsən. Bilirəm ki, işlərə yanaşman fərqlidir. Hər şeydə peşəkarlığı çox sevirsən. Amma bizim Biraz sevdik. Ümumiyyətlə ifa elədiyim işlərə kapriz oluram. Niyə? Çünki ifa eləyirəm, sonra üstündən bir gün, iki gün keçir, özüm özümü dinləyirəm. Bəli. Baxıram ki, yox, bundan daha yaxşı ola bilərdi. Ülviyə əzizim, bildiyim qədərilə süni intellektlə yeni bir maraqlı Mən də nəsə etmisiniz. Nəsə etmisiniz. Nə məsələdir, sən danış. Etməyə çalışmışıq. Belə yeni mahnıdır. İnşallah ki, ifa edəcəm. Siz də dinləyib rəylərinizi bildirərsiniz. Düzdür, biraz mənə Qəribə yad gəlir, bəli, o işlər. Çünki təbiili daha gözəldir. Dedim, eyb yox da, mən də qoşulum bu trend deyək, nə deyək. Fərqlilik həmişə Fərqlilik önəmlidir. lazımdır. Baxmayaraq ki, biz muğam ifaçısı olduğuna görə biraz yenə deyirəm, mənə qəribə gəldi bu iş prosesi. Amma imza atdım da görə necə qarşılanacaq. Yaxşı olacaq inşallah ki, xeyirli, uğurlu, düşərli olsun, arda arası kəsilməsin. İnşallah. Anar müəllim, bizim yarımçıq cümlə oxu adlı bir rubrikamız var. İlk elə istərdik sizinlə başlayaq. Səmimi, içdən gələn öz fikirlərinizi bizimlə bölüşəsiniz. Dünən elə bir hadisə oldu ki, mən istidən dayana bilmədim. Habil, əgər sabah lotereyada 1 milyon qazansan, ilk işin? İlk işim hal-hazırda nəzərdə tutduğum layihəmi daha önə çəkmək, yəni öz işimə dəstək olmaq olardı. Maliyyə ayırmaqdır. Bəli, maliyyə tərəfindən. Tam səmimi. Bəli, bəli. Ülviyə əzizim, uşaqlıqda elə bir dəcəl olmuşam ki, danış. Mənim əlimdən dada gəliblər. Habil, Aha. əgər bir gün görünməz olsam mən, Ürəyim istəyən ölkəyə Səfər edərəm mən. Səfər edərəm mən. Qafiyə ilə düz gəlsin. Məncə bu elə də içdən gələn olmadı. Amma eybi yoxdur. Bir gün təkrar bu sualı yenə də sənə səsləndirərəm. Ülviyə, telefonum danışa bilsəydi, mənim haqqımda deyərdi ki, Nə yaxşı muğam oxuyuram mən. Buyurun, buyurun. Mənim haqqımda deyərdi ki, telefonu yerə qoy, az məşğul ol. Demək ki, Ülviyə telefonla çox məşğul olur. Təbii ki, işlərimizdən belə deyək də, mən ümumiyyətlə telefona qarşı həssaslığım çoxdur nə baxımdan? Çünki onun işığı məni yorur, çox yorur. Bizim suallarımız, yəni yarımçıq cümlələrimiz davam edəcək, amma bilirəm hava istidir. Siz də bizim badamlıdan nuş etmək istəyirsiniz və badamlı sizləri unutmayıb, sizlərə gözəl hədiyyəsi var. Gözəl. Buyurun. Təşəkkür edirik, çox sağ Nuş olun. edərsiniz. İndiki halda da masanın üzərində olan badamlılardan nuş edə bilərsiniz. Verilişin baş sponsoru Badamlı Təbii Mineral Suları. Şahbuz rayonunda yerləşən Badamlı kəndinin mineral bulaqlarında 1947-ci ildə ilk dəfə əl üsulu ilə su istehsalına başlanılıb. Möcüzəvi badamlı suyu dəniz səviyyəsindən 1274 metr yüksəklikdə çıxarılır. İnsan sağlamlığı üçün zəngin mineral tərkibə malik, milli və beynəlxalq standartlara cavab verən təbii mineral su 79 ildir ki, süfrələrimizin bəzəyidir. Artıq badamlı ailəsinə yeni 3 məhsul daxil olmuşdur. Yeni məhsullar badamlı suyunun mineral ləzzətini meyvələrin təbii dadı ilə birləşdirib, portağal, layım nanə və limon dadlı 3 yeni məhsulumuz sizə möhtəşəm təravət bəxş edəcək. Badamlı, adında təravət, dadında təravət. İndi isə bizim çox maraqlı söz oyunumuz var. İstərdim ki, hər birimiz aşağı inək və məlumatı qeyd edəcək. Full Show-nun dəyərli izləyiciləri, sevdiyiniz məqam oyun zamanı gəldi. Əksəriyyətiniz bilirsiniz ki, artıq söhbət nədən gedir? Bizim qonaqlarımız, Ülviyə, sənə məncə bu oyun məlumdur, qulaqlıq oyunumuz. Demək ki, Habilə qulaqlığı DJ-imiz təqdim edəcək. Orada yüksək səsli musiqilər səslənəcək. Habil bizə eşitməyəcək. Amma Anar müəllim və sən rahat şəkildə sözləri həm səsli şəkildə, həm hərəkətlərlə Habilə izah etməyə çalışacaqsınız. 11 söz siz, 11 söz biz. Baxıram, burada çox gəlir sözlərin. Məncə rahat olacaq. Habil, necə desəm, nə anlasan qeyd edə bilərsən. Tamam. Tamam. Odur ki, başladıq. DJ Polad, musiqi səslənir. Biz hazırıq. İlk elə Ülviyyədən başlayaq. Nəğmə. Nəğmə. Nə gözəl. Nə qəşəngsin. Zolaq. Zolaq. Küçə. Zolaq. Çox qəşəng. İndi gəl bunu başa. Bence rahat başa düşür. Marşrut. Bayquş. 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 Uçmaq. Bayquş. Heyvandır. Bəli, bəli, quşdur. Uçan heyvandır. Bayquş. Bayquş. Çəmənlik. Çəmənlik. Oturub göstərə bilərik. Kabab, kababçı. Adını da deyin. Çəmənlik. Manqal. Çəmənlik. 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 İşləmək. Çəmənlik, çəmənlik. Çəkmək. Çəmənlik, çəmənlik. Yatırsan, Dincəlmək. çəmənlik. Ot, ot, ağac, ot, ağac, çəmənlik. Moskvada gedirsən meşəliyə, çəmənlik. Nə deyirsən orada meşəlikdə? İşləmək, dincəlmək. Yox, çəmənlik, çəmənlik. Çəmən. Çəmənlik. Çəmənlik. Ay malaz. Motosiklet. Motosiklet. Motosikl. Çılçıra. Çılçıraq, Bəli, bəli. Hələ ki yaxşı gedirik. çılçıraq, çılçıraq. Parıldamaq. Çılçıraq. İşıq saçmaq. Yox, çılçıraqlı. Işıldamaq. Yox, çılçıraq. Paltar, çılçıraq, çılçıraq, va belə çılçıraqlı. Yəni işıq saçmaq kimi bir Hə, şeydir də. çılçıraq, çılçıraq, çılçıraq. Çılçıraq, çılçıraq. Çılçıraq. Şimşək. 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 Mən yaxşı başa salıram. Halal olsun. Anar müəllimə çətinləri düşür deyəsən. Kartof, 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 kartof. Yeməli bir kartof. şeydir. Hə, kartof. Meyvədir. Yox, tərəvəz. Kartof, kartof, kartof. Zakuska. Hə, kartof, kartof. Balıq, balıq. Yanında nə olur? Yox, Kartof. çətin oldu. Başqa. Balıq, balıq. Balıq. A, yanında nə olur? Kartof. Krevetka. Yox, kartof, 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 Habil ancaq krevet. kartof. Kartof. Ayaqları var belə. Yox, top kimidir. Kartof. Keçək növbəti sözə. Anar müəllimə niyə belə çətin verirsiniz? Çox asan idi. Əslində birinci söz deyəndə daha maraqlı olur. Tez tapır. Pərdə. Pərdə. Bu nə deməkdir? Pərdə. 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 O nədir? Pərdə. Rəngdir, pərdə. Sənətkar. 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 Çox qəşəng. Qızılgül. Buradakı mahnını eşidəsiz. Qızıl gül. Qızıl gül. Gül. Koldur, bitkidir. Qızıl gül. Qızıl gül. Sitrus, Qızıl üzük, gül. Gül. iynirsən. İnirəm, hə. Qızıl gül. Gül. Hə, nə? Hansı gül? Hansı gül? Hə. Qızıl gül. Bəli. Mühəndis. Vay, bu çox qəşəng. Mühəndis, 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 Müğənni, mühəndis. mühəndis. Qəşəng. Yelkən. Bunu nətər başa salım? Bax da. Yelkən. Pilləkən, Yox. Y ilə. Yel, nə? yelkən. Get. Özün get. Yelkən. Yelkən necə başa salım onu? Bu nədir bu? Yel. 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 Son kəs izah edək. Nətər başa salım onu? Yelkən. Yel. Yellənir, yellənir. Keçək növbəti sözə. Hə, tapa bilmədim. Güllə. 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 Ancaq əllə. Hə, teleskop, ASTV, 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 ATV, ASTV, ASTV. Güllə, güllə, güllə. S, antena. ASTV-dan yuxarı nədir? Güllə, güllə. Bu nədir? Antenada nəsə? Yox, güllə, güllə. Güllə, Ay malades. Külək. Külək. güləş, Külək, külək. külək, Qəşəng. Gözəllik. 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 Xanım. Yox, gözəl. Gözəl. Gözəllik. Gözəl xanımlar. Gözəllik. Gözəl xanım. Gözəllik. Gözəllik. Hə. Qəşəng. Təsəvvür. Oy da bu nədir? Təsəvvür. Bax, sizdə ancaq belə-belə danışın nədirsə. Təsəvvür, təsəvvür. Təsəvvür. Füsunkar. Təsəvvür. İndi onu heç əl hərəkət eləyə bilmərəm. Təsəvvür. Hərəkətləri ilə. Nətər? Ağız hərəkətləri. Ancaq ağızdan. Sizdə elə bilirəm ki, söhbət eləyirsiniz mənə. Təsəvvür. Təsəvvür. Bunu bilməyəcəyim məncə keçək. Bilməyəcək. Keçək. Fırlanma. Bu rahatdır. Dövrə vurmaq. Fırlanmaq. Aynen. Qəşəng. Səyyah. Əla, mənə çətinləri gəldi artıq. Bəli, elə bilirəm Səyyah. sizdə olmayacaq. Səyyah. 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 Onu da keçir. Bax, bu nədir bu? Mən necə başa salım onu? Sən gələsən mən sənə deyərəm. Səyyah. Yox, mən də heç başa Bir də deyin. Səyyah. Heyvandır, Yox. əşyadır. İnsandır. İnsandır. İzah edə bilərik necəsə. Ancaq yox, samolyot. Təyyarə, Yox, yox, yox. Növbəti sözə. Çınar. Çınar. gitarist, Klip. kameraman, Klip, klip, klip. Klip. səhnə, monitor, Yox, klip. Sənin klipin. klip, Klip. Gitara, Çınar, Çınar, Çınar. klipdəki gitarist, Ədalət Şükürov. Qoca Çınar, Qoca Çınar. Çınar, Çınar. gitar, Çınar, Çınar, Çınar. Bu qədər Çınar. möhtəşəm izah. Bir çınar Ədalət tapa- Şükürov, Ədalət Şükürov. Qoca Çınar, Qoca Çınar. klipi başa düşdüm. Klipdə Çınar, Çınar. Bu gitaristdir. Gitarist, Aha. gitarada oxuyur. Qoca Çınar, Qoca Çınar, Qoca Gitara Çınar. ifası, Keçək növbəti sözə. Zəng. Bu qədər zəhmət heyf oldu. Zəng. zəng. Çox rahat. Səs. O çox çətin oldu. ha. Çox. Səs. Səs, Çox qəşəng. Sərgi. Hayda. Gəl indi bunu başa sal. Sərgi. Baxırsan. Sərgi. başladı yenə də belə. Başqa yolu yoxdur. Bir də Gəldim, baxıram. Sərgi. aparıcı, Sərgi. Sərgi. dəniz, Yox. Sərgi. Da yazdım, əlimlə Dəli. hərəkət də eləmirəm. Yox. Keçək. Keçək növbəti sözə. Vəhşi. Vəhşi. Bəli. qartal, Vəhşi, vəhşi. vəhşi, Çox qəşəng. Yumurta. Hə. Hə. yumurta, Qartal. Qartal, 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 qartal. qartal, Bəli. Dolu. Dolu. Nötər göstərim onu mən. Dolu. Yox. dolu, Çox rahat. Səngər. Səngər nədir? Səngər. döyüşçü, Səngər. səngər, Yoldaş. yoldaş, Aha. Hə, Pərvanə. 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 Əslində çox asandır. De. Hansının xalı çoxdur? Pərvanə. Pərvanə, Azadsız. Qulağınızdan azad ola bilərsiniz. DJ Polad çox sağ olun, təşəkkür edirik. Bilirəm ki, çox möhtəşəm musiqilər səslənib orada. Hə, əla, özümü, siz musiqi eşitmirsiniz. Oynamaq özümü güclə saxlayırdım. Çünki dinləyici baxacaq musiqi yox, bu burada özü üçün musiqisiz hərəkət edir. Habil 30 sözdən 25 sözü doğru cavablandıra bildin. Bunlar nə idi belə-belə hamısı? Yelkən. Yelkən. Ay, Yelkən. Da bilmədim onu nətər başa salım. Deyir özün get. Ülviyə əzizim, Habil səni cəzalandırır və cəza da odur ki, sən bizə gözəl bir mahnı təqdim etməlisən. Gözəl cəzadır. Bəli. Odur ki, səhnə sənindir. Tamam. Təşəkkür. fəslinə. Ürək sənin üçün döyünür, etmir bir an fasilə. Sənlə bütün hisslər əmin, sev tut əllərindən hisslərimi. O sevgini bölüş ürəyimlə, çıx ağlımdan düş ürəyimə. Mən sənin sevgindən, mən sənin eşqindən dəliyəm, dəliyəm. Mən yaşaya bilim deyə, yaşaya bilim deyə səni sevməliyəm. Mən sənin sevgindən, mən sənin eşqindən dəliyəm, dəliyəm. Mən yaşaya bilim deyə, yaşaya bilim deyə səni sevməliyəm. Bütün hisslər əmin, sev tut əllərimdən hisslərimi. Bu sevgini bölüş ürəyimlə, çıx ağlımdan düş ürəyimə. Mən sənin sevgindən, mən sənin eşqindən dəliyəm, dəliyəm. Mən yaşaya bilim deyə, yaşaya bilim deyə səni sevməliyəm. Mən sənin sevgindən, mən sənin eşqindən dəliyəm, dəliyəm. Mən yaşaya bilim deyə, yaşaya bilim deyə səni sevməliyəm. Mən sənin eşqindən dəliyəm, dəliyəm. Mən yaşaya bilim deyə, yaşaya bilim deyə səni sevməliyəm. Mən sənin sevgindən, sənin eşqindən dəliyəm, dəliyəm. Mən yaşaya bilim deyə, yaşaya bilim deyə səni sevməliyəm. Verilişin baş sponsoru Badamlı təbii mineral suları. Yadındadırmı bizim sevişmeyimiz, gizli görüşmeyimiz, bağda gezişmeyimiz? De yadındadırmı şirin danışmağımız, küsüp barışmağımız, yanıp alışmağımız? Mən sənə yalvara bilmədim, dönüm ara gedim ara bilmədim, səni niyə qaytara bilmədim mən canım. Mən sənə yalvara bilmədim, dönüm ara gedim ara bilmədim, səni niyə qaytara, səni niyə qaytara bilmədim canım. Həsrətindən sevgilim ağlaram, yenə ağlaram. Solsa da son məktubun saxlaram, yenə saxlaram. Solsa da son məktubun saxlaram, yenə saxlaram. Həsrətindən sevgilim ağlaram, yenə ağlaram. Solsa da son məktubun saxlaram, yenə saxlaram. Solsa da son məktubun saxlaram, yenə saxlaram. Tanrıdan istərəm dünənli günlərimi, çəmənli günlərimi, o sərli günlərimi bir daha istərəm. Tutum o əllərini, o məktəb illərini, o sevgi günlərini. Mən sənə yalvara bilmədim, dönüm ara gedim ara bilmədim, səni niyə qaytara bilmədim mən canım. Mən sənə yalvara bilmədim, dönüm ara gedim ara bilmədim, səni niyə qaytara, səni niyə qaytara bilmədim canım. Həsrətindən sevgilim ağlaram, yenə ağlaram. Solsa da son məktubun saxlaram, yenə saxlaram. Solsa da son məktubun saxlaram, yenə saxlaram. Həsrətindən sevgilim ağlaram, yenə ağlaram. Solsa da son məktubun saxlaram, yenə saxlaram. Solsa da son məktubun saxlaram, yenə saxlaram. Verilişin baş sponsoru Badamlı təbii mineral suları. Şahbuz rayonunda yerləşən Badamlı kəndinin mineral bulaqlarında 1947-ci ildə ilk dəfə əl üsulu ilə su istehsalına başlanılıb. Möcüzəvi badamlı suyu dəniz səviyyəsindən 1274 metr yüksəklikdə çıxarılır. İnsan sağlamlığı üçün zəngin mineral tərkibə malik, milli və beynəlxalq standartlara cavab verən təbii mineral su 79 ildir ki, süfrələrimizin bəzəyidir. Artıq badamlı ailəsinə yeni 3 məhsul daxil olmuşdur. Yeni məhsullar badamlı suyunun mineral ləzzətini meyvələrin təbii dadı ilə birləşdirib, portağal, layım nanə və limon dadlı 3 yeni məhsulumuz sizə möhtəşəm təravət bəxş edəcək. Badamlı, adında təravət, dadında təravət. Habil, mən məktəb illərimə qayıtdım. Belə çox nostalji hisslərdir, çox gözəl bir mahnıdır. Mən çox sevirəm və bilirəm də ki, izləyicilərimiz də elə ekran arxasında belə əzbərə, belə ayaq üstə, əyləncə dolu bu mahnını ifa ediblər səninlə bərabər. Təşəkkür edirəm. Mən bu mahnı ilə bağlı ən əsası o demək istəyirəm ki, başlanğıcda bu mahnı çıxan dövrdə hələ sosial şəbəkə indiki qədər aktiv deyildi, inkişaf eləməmişdi və həmən vaxtı biz yarışmadan çıxmışdıq. Düzgün ünvana müraciət edib və etməmək kimi bir vəziyyət var idi ki, mən bugün sevinirəm ki, getdiyim ünvan düzgün ünvan oldu. İşləriniz axarlı olsun, ardı arası kəsilməsin. Ən önəmlisi can sağlığıdır, sonra da gözəl-gözəl işlərdir. Bizim bir maraqlı oyunumuz var. Bilirəm ki, çox bəyənəcəksiniz. Yenə də aşağı inirik. İndi isə çox maraqlı bir oyunumuz var. Badamlı yenə də bizim də adımıza çatacaq. 3 yeni çeşidi ilə. Demək ki, rənglərə uyğun. Mən qutunun içərisində sizlər üçün düzənləyəcəm. Siz isə öz ideyanıza uyğun, öz ağlınıza gələn şəkildə rəngləri ya düzgün, ya da səhv yerləşdirəcəksiniz. Hazırıq? Mən sizdən rica edəcəm ki, sizdən yox, Habillə başlamaq istəyirəm mən. Çox sağ ol. Habil, zəhmət olmasa, üzünü monitora çevirsən. Yaxşı. Daha görüm oralarda güzgü. Buyura bilərsən. Belə gəl, belə gəl, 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 gəl. Aha, buyur. İndi rənglər necə qoyulubsa orada mən bunları eyni qoymalıyam. Bəli. Bunların üstünə. Bəli. Çox düzgün anlamısan, inanıram da ki, düzgün şəkildə yerləşdirəcəksən. Düşünür. Onu da qeyd edim ki, iki şansımız var. Əgər ilk birincidən qalib olsan, Bütün içkiləri aparır özü ilə. İlham müəllim, Olsun belə də indi görək. qərarımız Son. Hə, onsuz da bir də şansım var. Şansın var. Son qərar. Aha. Tamam, Mənim o məşhur. Dın, dın, dın. təzdən başlayırıq. Tezdən. Son qərar. Hə. Yenə də Dəyişməyən qərar. Əminsən? Aha. Dın, dın, dın. Yenə də sərtdir. Bəli, bəli. Mənə qurban verdilər birinci İstəsən baxa bilərsən. Necə idi düzülüş? Vay dədə. Biz baxa bilərik. Təbii ki. Gör, bir dənə ona görə belə qoyardım, deyirsən. Hiss elədim, inan Allah. İstiqamətdə olmalı idi, amma olmadı. İndi isə Anar bəy, sizdən rica edəcəm. Buyurun Anar müəllim. Necə sakitçilik. Son qərar. Elə ola bilər. Yoxdur. Bugünkü Dəyişdirə qonaqlarım bilər, hə? niyə belə? Bəli, təbii ki. İkinci şansımız da var. Son qərar. Mən bugün deyəsən bu səsi çox səsləndirəcəm. Yanlış idi. İstəsəz gəlib baxa bilərsiniz. Eybi yoxdur. Ülviyə xanım, əzizim Ülviyə. Çevirdim üzümü. Məncə qalibiyyəti əldə etmək sənin üçün indi çox rahat olacaq. Və yaxud da olmayacaq. Buyurun. Başlayım. Bəli. Qalib olma şansınız çoxdur. Yenə də. Bayrağımızın rəngini düzdüm bura. O deyir ki, hər biriniz alqışlayaq. Bəli, bəli, baxa bilərsiniz. Allah sənə qurban olum, görsən. İlk dəfə mən qalib oldum. Eybi yoxdur. Daima qalib olun, daima uğurlu olun. Nə gözəl. Amma hal-hazırdakı vəziyyət mənim ən sevmədiyim. Efirimizin sonuna yaxınlaşdıq. Nə tez. Efirimizin sonudur. Sizlərlə çox xoş idi. Yaxşı ki, gəlmişdiniz. Biz Yenə təşəkkür təkrar edirik dəvət gözləyirik üçün. sizləri. Bu yayın istisində dəyərli zamanınızdan ayırdınız. Mən inanıram ki, bizlər sizə xoş efir Çox sağ olun. nümayiş etdirə bildik. İzləyicilərimiz də bizdən razı qaldı. İstərdim ki, siz də öz təəssüratlarınızı bizlərlə bölüşəsiniz. Habil, Mənim üçün o qədər maraqlı oldu ki, yəni gözlənilməz bu Anar müəllimin burada olmağı bir sürpriz oldu. Yayın ortasında İlhamgilin dəvəti. Səni ümumiyyətlə xaricdə bilirdim, sən də buradaymışsın. buradayam. Gəlib çatdırmışam Yəni özümü. mənim üçün belə rəngarəng və maraqlı gün oldu. Təşəkkür edirəm. Əla oldu. Biz təşəkkür edirik, yeni gözləyirik yeniliklərlə. İnşallah istirahət də qismət olsun, tezliklə gedəsən. Təşəkkür. Anar müəllim, Çox sağ olun, var olun. Dəvətə görə təşəkkür edirik. Oradan da maraqlı idi. Biraz adam bu işlərdən, bu işin problemlərindən biraz uzaqlaşdıq. 1-2 saat da olsa yenə də rahatçılıq oldu, relaks oldu. Yəni indi o söz bəndədir, relaks idi. Maraqlı idi. Habili də gördük, xanımı da gördük, sizi də gördük, bu komandanı da gördük ki, yenə də həmişə kimi iş başındadır. Onlara uğurlar və dəvətə görə çox sağ olun, var olun. Çox minnətdarıq. Biz də sizə professional işinizdə daha da bol-bol şans və uğur arzu edirik. Ülviyə əzizim. Mən də təşəkkürlərə qoşuluram. Valla komandamıza. Artıq mənim də komandam sayılır. Komandamıza böyük təşəkkür edirəm. Çünki onların böyük əziyyəti var. Sənə təşəkkür edirəm. Başda İlham müəllim olmaqla, bizim rəhbərliyimiz başda olmaqla çox gözəl efir oldu. İnşallah uğurlar arzu edirəm daha da. Çox daha da baxımlı olsun. Olasınız, minnətdaram hər birinizə. Heç bir zaman da yorulmuruq biz bura gələndə. Daha da belə xoş enerji ilə gedirik. Odur ki, yorulmamışıqsa gözəl bir ifa alacağıq. Həm qalib oldun, həm də sonluğu istərik ki, sən şən əhval-ruhiyyə ilə bitirək. Full Show-nun dəyərli Dəyərli izləyiciləri, bu günlük bu qədər. Ümid edirik ki, sizlərə gözəl bir efir bəxş etdik. İndi isə söz Ülviyə xanımdadır. Qadahsan Allah'ım, onun qadahsan Allah'ım, fədası Allah'ım, onun fədası Allah'ım, qadahsan Allah'ım, onun qadahsan Allah'ım, fədası Allah'ım, onun fədası Allah'ım. Söylesin, gizli kalsın, başkası bilmesin. Neylesin bu ürək, neylesin? Sevdiğini necə söylesin? Gizli kalsın, başkası bilmesin. Gizli kalsın, başkası bilmesin. Qadahsan Allah'ım, onun qadahsan Allah'ım, fədası Allah'ım, onun fədası Allah'ım, qadasın Allah'ım, onun qadasın Allah'ım, fədası Allah'ım, onun fədası Allah'ım. Her zaman fələk onu məndən almasın aman. Sevdi ürək ona bağlandı yaman. Eşqinə var ehtiyacı hər zaman. Fələk onu məndən almasın aman. Fələk onu məndən almasın aman. Qadahsan Allah'ım, onun qadahsan Allah'ım, fədası Allah'ım, onun fədası Allah'ım, qadasın Allah'ım, onun qadasın Allah'ım, fədası Allah'ım, onun fədası Allah'ım. Qadahsan Allah'ım, fədası Allah'ım, onun fədası Allah'ım, qadahsan Allah'ım, onun qadahsan Allah'ım, fədası Allah'ım, onun fədası Allah'ım, qadahsan Allah'ım, onun qadahsan Allah'ım, fədası Allah'ım, onun fədası Allah'ım, qadahsan Allah'ım, onun qadahsan Allah'ım, fədası Allah'ım, onun fədası Allah'ım. Verilişin baş sponsoru Badamlı təbii mineral suları.